Gəncə və ətraf bölgələrdə yaşayan pravoslavlar ötən illərdən fərqli olaraq bu dəfə Milad bayramını pandemiya səbəbindən kütləvi şəkildə keçirməyib. Az sayda Rus əsilli Azərbaycan vətəndaşları Aleksandr Nevski adına Rus pravoslav kilsəsinə üst tutub və dualar ediblər. Mərasimdə dini ayinlər yerinə yetirilib, şamlar yandırılıb. Birlik, bərabərlik arzuları səsləndirilib. Gəncədə yaşayan bütün Rus əsilli insanları təbrik edirəm. Gəncə olduqca mükəmməl şəhərdir. Dinindən asılı olmayaraq, burada hər kəs bir-birinə kömək edir. Tanrıdan hər kəsə can sağlığı arz edirəm. Bu bayramı hər il qeyd edirik. Bizim kilsə Azərbaycanda ən gözəl kilsələrdən biridir. Düzdür, bugün pandemiyadır və gələnlər azdır. Amma buna baxmayaraq biz hər il Milad bayramını qeyd edirik. Azərbaycan xalqına və hərbiçilərimizə Tanrıdan can sağlığı arz edirəm. Arzu edirəm ki, bir də heç vaxt bizim əsgərlərimiz həlak olmasın. Bayramınız mübarək. Məlumat üçün bildirək ki, Gəncədə qədim tarixə malik Aleksandr Nevski adına Rus Pravoslav Kilsəsi qərb bölgəsində yaşayan Rus əsilli Azərbaycan vətəndaşlarının əsas ibadət yeridir. Pandemiyadan əvvəl sözü gedən dini məbəddə bütün xristiyan dininin müqəddəs günləri keçirilib. Ümumilikdə isə Gəncə şəhəri və qərb bölgəsində 5000-ə yaxın Rus əsilli Azərbaycanlılar yaşayır.